Metropolitenin fəaliyyəti ilə əlaqədar olan məsələlər də yenə də müzakirə mövzusudur və bununla əlaqədar operativ qərargahda aidiyyəti nəqliyyat strukturları da cəlb olunmaqla müxtəlif müzakirələr davam etdirilir. Təbii ki, jurnalistlərimiz tərəfindən və vətəndaşlar tərəfindən də belə bir sual meydana çıxa bilər ki, məktəblərin açılması ilə əlaqədar şagirdlərin, tələbələrin tədris müəssisələrinə getməsi və bu zaman metropolitendən istifadə edilməsi kimi məsələlər də gündəm mövzusu ola bilər. Ona görə də bu zərurəti və bu tələbi nəzərə alaraq metropolitenin fəaliyyəti ilə əlaqədar müzakirələrə davam etdirilir. Yenə də sanitar epidemioloji qaydalar və bu xüsusda olan potensial risklər də qiymətləndirilir.